Damla Neşriyatı, 2. Sınıf Mantık, Beyin Gimnastikası kitabı, sayfa 8, sual 2. Bu sualımız şifreli əməllər mövzusuna aiddir. Bizə 2 ədəd toplama, 1 ədəd çıxma əməli verilmişdir. Biz əvvəlcə yuxarıda verilən toplama və çıxma əməllərini yerinə yetirməli, şəkillərlə ifadə olunmuş ədədləri tapmalıyıq. Daha sonra aşağıdakı əməlimizdə verilmiş 2 şəklin yerinə tapdığımız ədədləri müvafiq olaraq qoyub, sualın nəyə bərabər olduğunu müəyyən etməliyik. Əməllərimizi yerinə yetirməyə başlayaq. Biz həm toplama, həm də çıxma əməlindən başlaya bilərik. Birinci əməlimiz toplama əməli olduğu üçün birinci əməlimizdən başlayaq. Təklik mərtəbə vahidlərindən başlayaraq əməlimizi yerinə yetirək. Hansı ədədin üzərinə 5 gəlsək, cəmdə 7 alarıq. Biz bilirik ki, 2 üstə gəl 5 bərabərdir 7-yə. Yəni, şəklimizin yerində 2 ədədi yazılmalıdır. 1 olduğu kimi aşağıya yazılır. Yəni, gördüyümüz kimi 1-in aşağısında heç bir ədəd olmadığı üçün, yəni 1 heç bir ədədlə toplanmır və olduğu kimi aşağıya yazılır. İndi isə çıxma əməlimizi yerinə yetirək. Yenə də təklik mərtəbə vahidlərindən başlayırıq. Hansı ədəddən 3 çıxsaq, fərqdə 1 əldə edərik. 4 çıx 3 bərabərdir 1-ə. Yəni, burada da 4 ədədi yazılmalıdır. 4 çıx 3 bərabərdir 1-ə, 2 çıx 1 bərabərdir 1-ə. Biz hər iki şəklin ifadə etdiyi ədədi tapdıq. İndi isə tapdığımız ədədləri şəkillərə uyğun olaraq onların üzərinə qeyd edək. Əməlimiz 2 üstə gəl 4 əməldir. 2 üstə gəl 4 bərabərdir 6-ya. Deməli, sual bərabərdir 6-ya. Doğru cavab B bəndi. Daha çox video yükləməyimizi istəyirsinizsə, kanalımıza abunə olmağı və videolarımızı bəyənməyi unutmayın.